Azərbaycan xalqının tərəqqisi, sosial-iqtisadi, elmi-mədəni inkişafı, dövlətçiliyimizin möhkəmləndirilməsi, demokratik təsisatların bərqərar edilməsi, gənc və müstəqil dövlətimizin beynəlxalq aləmdə layiqli yerini tutması, onun regional mərkəzə çevrilməsi Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. İqtisadiyyatın hər bir sahəsində həyata keçirilən islahatlar bank sisteminə də öz müsbət təsirini göstərdi və bank sisteminin formalaşmasında vacib amil oldu. Belə ki, ölkədə müasir bank quruculuğu işlərində başlanıldı. İki pilləli bank sisteminin formalaşması, bankların möhkəmlənməsi, onların nizamnamə kapitalının artması istiqamətində bir çox işlər görüldü. Atabank Açıq Səhmdar Cəmiyyəti məhz bu dövrdə 1993-cü ildə uğurlu fəaliyyətinin təməlini qoydu. Kapital qoyuluşunun artan dinamikası iqtisadi inkişafı təmin edən əsas amillərdən biri oldu. Ölkəmizdə baş verən bu sürətli inkişaf tempinə uyğunlaşan bank, korporativ və fərdi müştərilərə tam bank xidmətlər kompleksini yaradaraq yüksək texnologiyalı universal banka çevrilmə yolunu tutdu. Bank, sabit gəlirləri olan fiziki şəxslərə, orta və iri müəssisələrə, bir sözlə, istənilən təbəqədən olan müştəri kütləsinə yüksək səviyyədə və kompleks xidmət göstərərək regionda və Azərbaycanda yüksək imicli qabaqcıl banka çevrilə bildi və ölkənin etibarlı maliyyə strukturları sırasına daxil oldu. 2004-cü ildən Atabank Visa International beynəlxalq ödəniş sisteminin assosiativ üzvü olmuş və bu sistemin 6 məhsulunun emissiyasına başlamışdı. 2006-cı ilin mayından etibarən bank Visa International sisteminin tam hüquqlu üzvü seçilmişdir. Ölkə prezidenti cənab İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən çox güclü sənayeləşmə siyasəti öz bəhrəsini verməkdədir. Artıq hər bir sahibkar Azərbaycan Respublikası regionlarının sosial-iqtisadi inkişafı dövlət proqramının icrasına öz töhfəsini verməyə çalışır. Adı çəkilən proqramın icrasına verdikləri töhfəyə görə fərqlənən qurumlar arasında Atabank Açıq Səhmdar Cəmiyyəti xüsusi yer tutur. Respublikanın regionlarında keçirilmiş sahibkarlarla görüşlər və kredit yarmarkaları Azərbaycan ictimaiyyəti tərəfindən müsbət qarşılanır. Bu fəaliyyət nəticəsində banka göstərilən etimad günü-gündən güclənir. Missiyamız müştərilərimizə zaman və məkandan asılı olmayaraq yüksək keyfiyyətdə xidmət təklif edən yenilikçi və etibarlı bank olmaqdır. Bankın maliyyə hesabatları artıq 6 ildir ki, beynəlxalq audit şirkəti olan Deloitte & Touche tərəfindən təsdiq edilir. 15 il əvvəl yerli bank olaraq qurulan Atabank bugün Azərbaycanın ən etibarlı banklarından biri olmanın haqlı qürurunu daşıyır. Atabank olaraq, biz bazar iqtisadiyyatı yolunda inamla irəliləyən və inkişaf edən Azərbaycanın çiçəklənməsində iştirak etməkdən və bu şərəfli yolda öz töhfəmizi verməkdən qürur duyuruq. Atabank. Bir addım öndə.